Ermənistan hərbi birləşmələrinin Tovuz rayonu istiqamətində Azərbaycan-Ermənistan sərhəddində törətdiyi hərbi təxribatdan sonra digər müstəvilərdə də təxribatların şahidi. Xüsusən xaricdəki antimilli şəbəkə informasiya məkanında dövlət və xalq əleyhinə çıxışlar edir. Belə demək mümkünsə hücuma keçir. Bəs səbəblər nədən ibarətdir? Bu şəbəkəni narahat edən məqamları necə təsnifləşdirə bilərik? Müzakirə edəcəyik. Xoş gördük sizi, hörmətli tamaşaçılar. Qonaqlarımız Milli Məclisin deputatı Aqil Abbas, siyasi şərhçi Elşin Mirzəbəyli, siyasi elmlər üzrə fəlsəfə doktoru Asif Usubəliyev və politoloq Zaur Məmmədov. Hoş gəlmisiniz, hər birinizi hoş gördük. Aqil Məmmədov, ilk olaraq sizdən başlayaq. Ümumiyyətlə, biz əgər xronoloji və faktoloji bu məsələyə yanaşsaq, görərik ki, ilk növbədə bu təxribata Azərbaycan ordusu tərəfindən layiqincə cavab verilir. Bundan həmin o qeyd etdiyimiz ünsürlər qıcıqlanırlar. Daha sonra orduya dəstək aksiyası keçirilir və bu aksiyanın sonunda hamımızın şahidi olduğumuz bir mənzərəyə cəhdlər olunur və müəyyən təxribatlar burada da törədilir. Və eyni zamanda xaricdə soydaşlarımıza qarşı təkilənmə prosesini görürük və ümumiyyətlə qrup halında tək insanların üzərinə hücumları görürük. Bunu da yenə də azərbaycanlıların üstlərinə atma cəhdi var və bu qarşı tərəfin, yəni düşmən tərəfin elə informasiya məkanına əgər danışırıqsa, əgər informasiya məkanında dövr etməsini bir qədər anlamaq olar, lakin etnik xüsusiyyətinə görə azərbaycanlı olan, lakin Azərbaycan dövlətinə və xalqına qarşı çıxışlarla yadda qalan bir qrupun məhz onların qarşı tərəfin dediyi tezisləri İctimaiyyətə səsləndirməyə çalışırlar və bunu fakt kimi qələmə verməyə çalışırlar. Nədir bu qrupların narahat edən və ümumiyyətlə bu prosesi biz necə qiymətləndirməliyik? Əvvəla bu insanlar ki, xaricdə oturublar və Azərbaycana qarşı. Biri var, iqtidara qarşı mübarizə aparasan. Bunu qəbul olunan şeydir. İqtidarı sevməzsən, amma tənqid eləyərsən. Təhqir, söhüş falanından getmir. Tənqid eləyərsən onun... Bir də var həm xalqa və dövlətə qarşı, Azərbaycan dövlətinə qarşı. Və ən cəhəd odur ki, bu xaricdə olanlar həm dövlətə qarşı çıxırlar, həm xalqa qarşı çıxırlar, həm ordumuza. Yəni, bütün sahələrdə bir düşmənçilik. Yəni, üzrə elə bir mövzu var ki, o müqəddəsdir. Burada milli birlik. O adamlar üçün o müqəddəs anlayış çoxdan keçib gedib də. Onlar xətti keçiblər. Və Və eyni zamanda onu biləsiniz ki, həm də daxildə də həmən məsələ var, yəni daxildə. İndi adım 5-ci kolon qoyur, 25-ci kolon qoyur, nə qorusu qoyur, yəni biz 5-ci kolon qoyur. Yəni daxildə də ilana ağ verənlər deyirlər, var. Və bunlar da birləşib bu məsələlərdən özləri üçün istifadə edirlər. Bir şey insanlar narahat edir, məni qətiyyən narahat eləmədi. O cür gözəl bir yürüş oldu da və gəldilər şəhidlərin ruhunu yad elədilər və gəldilər ora. Və deyirlər, orada müəyyən adamlar girdi parlamentə, dağıtdılar falan. Xoşa gəlməz. Amma o cür yürüyüşü o ləkəz ata bilməzdi. O dəq insanlar, Azərbaycan xalqı da bildi ki, onlar hansılar kimlərsə tərəfindən idarə olunmuş, hazırlanmış, biri qrup adamdır. Məsələn, özü də belədir də, ora məsələn 100 adam giribsə, onun 20-si onun aparıcısı. Qalanı kütlə şey var, eyfarı ya, girdik. Bir 20 adam bəsdir ki, bu... Həmən o təxri... Böyük əksəriyyəti artıq hüquqi müstəvidə. Çəkilirlər də, indi hamısı düşübdür, filan elibdir və hər kəsə cəzasını almalıdır. İndi yüngül mü, ağır mı, gördüyü əməlinə görə cəzasını almalıdır. Xaricdəki bizim nümayəndəliklər, səfirliklər, konsulluqlar bu məsələdə ciddi iş görməlidir. Bu, diaspora təşkilatının işi deyil. Diaspora təşkilatı əslində istimai bir təşkilatdır. Gedib, həmən dövlətdən əsə tələb eləyə bilməz. Amma bizim səfirliklər bu işdə ciddi iş görməlidir. Və onların müəyyən yanlışlarından və belə şeylər də gəlir çıxır ortaya. Və ikinci, Türkiyədə bir qanun var. Yəqin başqa ölkələrdə var, mənim maraqlanmamışam. Türkiyədə dövləti, prezidenti, yəni cumhurbaşqanı deyirlər və Atatürk'ü qoruyan qanunlar var. Cinayət məcəlləsi var və qanunlar qəbul olunur. Bir adam əgər bunu təhqir eləyərsə, çox ağır cəziyyə məruz qalırlar. Cumhurbaşqanını, dövləti, xalqı və bir də dövləti, bir də Atatürk'ü. Belə bir qanun bizdə də qəbul olunmalı. Azərbaycanda da belə bir qanun qəbul olunmalıdır ki, sən mənim dövlətimi və cəzalanmalı. Ordunu. Ordunu, yəni ordunu... Ordunu da, o da dövlətdir. Ordu dövlətin bir qoludur da, dövlətdir. Yəni, belə bir şeylər. Ən azı qanunvericilik olunur, siz təmsil edirsiniz, ən azı bu bir təklif kimi. Bu bir təklif deyirəm ki, olmalıdır. Qaldı da ki,
oradaki bizim deyelim ki layıklı cevabı ordunun. Şimdi o başka meseledir ki oradan niye serhat doldu. Bu, onu, o söhbeti mevzu değil. Ve hamısını kızıklandırdı ve onlar da hemen adamlar da tabii ki hariçten destekler. Ve bir mesele de var ki, onu da deyim ben söhbetimi bitireceğim. Kardeşim, şimdi bakıram, ben de biraz iki taraflı bakıram da dava olmasını istemiyorum. Ama bakıram şimdi artık bizde sabırlı olun, böyle çıkır. Demek onlar ermeni gelin, beni döyebilirler, ben deyim yok, sabır diyeyim. Ben Azerbaycanlıyım, temkinli olacağım. Ey, koy dünya görsün ki ermeni vahşi. Ermeninin vahşi olduğunu Allah da bilir artık, neyin ki dünya. Ermeninin vahşi olduğunu, buyur. Görüntüler izleyelim. Ve ona olduğu kimi cevap vermelisin. Hamba təxribat, sen təxribat töretmemelisin. Sen dinç nümayiş edirsin, o da gelir seni dövsün, sen ona dersen ki, yok, ben yakamı düğmeleyeceğim. Saçımı da düzelteceğim ki şeklim yaxşı. Ama istənilən halda bu təxribatı yani iştirak edən elə düşmən tərəfinin nümayəndələrinin hüquqi müstəvidə cavab verməsi üçün də artıq hüquqi müstəvidə tutublar bəzilərini. Biz ən azından həmin ölkədəki xüsusi müxbirimizə qoşulacağıq və son məlumat haqqında təbii ki ondan informasiya alacağıq. İçməl, sizinlə davam etdirək. Biz gördük açıq olaraq yani təklənmənin də şahidi. Ümumiyyətlə burada biz elə sosial şəbəkələri izləsək görərik ki, hətta əvvəllər bəzi o təmkinli Aqim müəllim qeyd etdiyi, sakitliyə çağıran insanların artıq pasifist mövqeydən deyil, əks mövqeydən çıxış etdiyini şahid oldu. Burada yəqin ki normaldır. Burada emosiyaları cilovlamaq çox çətin bir prosesdir. Amma bu baş verənlərdə yəni fakt-faktlığındadır. Hər kəs hər şey göz qabağındadır. Hətta Belçikadakı bizim təklənən o həmyerlimizin buraxılması müqabilində bəzi ifadələr ondan istəyirlər səsləndirsin. Yenə də səsləndirmədi. Bu da yenə də Azərbaycanlı, yəqin ki o etnik kimliyini göstərən bir şey. Yəni digər hallarda elə qarşı tərəfin çox bundan da az, yəni nəyəsə məruz qaldığı da hansı ifadələr işlətdiyinin şahidi olmuşuq kifayət qədər. Lakin bu proses həmin o qeyd etdiyimiz xarici o ünsürlər tərəfindən, antimilli ünsürlər tərəfindən necə qiymətləndirildi? İlk növbədə qeyd olundu ki, bu təxribatları törədənlər azərbaycanlılardır və eyni zamanda bunların törətdiklərini təxribat və hətta vətənşüvənlik sözündən də istifadə olundu. Bu nə dərəcədə doğrudur? Ümumiyyətlə bunu bu ifadədən istifadə etmək mümkündürmü? Ümumiyyətlə bu adamların adlarının Azərbaycan adı olmasından asılı olmayaraq və etnik kimliklərinin Azərbaycanlı olmasından asılı olmayaraq bu insanların təfəkkürü də, düşüncə tərzi də, əxlaqı da erməni əxlaqıdır və bu insanların Azərbaycana heç bir aidiyyatı yoxdur. Burada nə məntiqi izah tapmaq mümkündür, nə də sadəcə olaraq mənəvi izah tapmaq mümkündür. Bir neçə aspektdən bu insanlar bu yolu tutublar və Azərbaycana qarşı böhtan kampaniyası aparırlar, Azərbaycan dövlətinə qarşı savaş açıblar, Azərbaycan xalqına qarşı savaş açıblar. Birinci faktor maliyyə mənbələri faktorudur və bu fikirləri səsləndirilən insanların təbii ki, YouTube üzərindən və digər sosial şəbəkələr üzərindən çıxışları maliyyələşdirilir. Və onlar üçün geniş imkanlar yaradılır və üçüncü fondlar tərəfindən ermənilərin deməli fondlara tərəfindən bu insanlar maliyyələşirlər. Bu gizli deyil, bu faktlar barəsində dəfələrlə həmən yazmışam, həm də kifayət qədər insanlar bu barədə fikirlərini açıqlayıblar, təsdiqini tapmış faktlardır. Başqa bir fakt qorxu hissidir. Və bu insanlar qorxurlar ki, onlar Azərbaycanlı olduqlarına görə, birdən ermənilər bunları da Azərbaycanlı hesab eləyərlər və onlar hər hansı bir təzyiqə məruz qalırlar. Amma əslində onlar ermənidən daha betər erməni mövqeyindən çıxış edirlər. Üçüncü də aldıqları təlimatdır. Onlar ayrı-ayrı ölkələrin, indiki şəraitdə istəyir Ermənistan xüsusi xidmət orqanlarının nəzarətində olan, birbaşa onların himayəsi ilə hərəkət eləyən, dolayısıyla üçüncü dövlətlərin lobbiçiliyi yerinə yetirən hansısa senatorlar vasitəsilə ələ alınan, ermənilərin deməli, Amerikadakı Milli Konqresi ilə yaxından əməkdaşlıq eləyən ANKA ilə insanlardır və bu insanların nə Azərbaycan dövlətinə, nə Azərbaycan xalqına hər hansı bir formada aidiyyatı yoxdur. Çox üzr istəyirəm, sözünüzə qüvvət, yəni Avropa ölkələrindən birində adlarını çəkməyə də yəqin ki, ehtiyac yoxdur. Bu
İctimaiyyət çox geniş məlumatlıdır bu barədə. Hüquq mühafizə orqanlarına zəng edib terror törədiləcəyi barədə informasiya vermək. Yəni bunu heç bir çərçivəyə sığmır. Nə əxlaqi çərçivəyə, nə sənə siyasi baxışların nöqteyi nəzərindən. Ya burada yani, diasporanın necə ittiham etmək olar? Aha. Burada Azərbaycan xalqını necə ittiham etmək? Absurd fikirlər səsləndirilir ki, bura Qarabağ deyil və burada mübarizə aparmağın əhəmiyyəti yox. Məyər, tutaq ki, hansısa tutaq kongresdə, senatda Azərbaycan əleyhinə və ya qondarma soyqırımı ilə bağlı qərar qəbul olunanda ermənilər məgər başqa müstəvidə mübarizə aparırdılar və mübarizə hər yerdə gedir. Bugün Qarabağ uğrunda mübarizə təkcə Azərbaycan işğal altında olan ərazilərində getmir, Azərbaycan sərhədlərində getmir. Qarabağ indi hər yerdədir. Qarabağ uğrunda hər yerdə mübarizə aparmaq lazımdır. Üçüncü önəmli faktorlardan biri müqavimətin və dirənişin qarşısında qorxu hissidir. İndiyə qədər bunlar Azərbaycan diasporunun, Azərbaycan dövlətinin bu qədər mütəşəkkil şəkildə hücumunu görməmişdilər. Və hücum faktoru, hücum diplomatiyası, əməldə hücum diplomatiyası bunları sarsıtdı və əslində bu qıcıqlanmada, bu aqressiyada izahın olmaması da, yəni fikirləri fikir versəniz, siz insanlar danışırlar, amma onların danışığın əsasında heç bir məntiq yoxdur. Sadəcə ritorika, biraz artistizm qaçıblar və biraz da qorxu hissi var. Və salam. Heçməm, siz diaspor fəaliyyətini yəni müxtəlif qitələrdə sistemli şəkildə, yəni bu milli birliyin göstəricisini təbii ki qeyd elədiniz. Bəlkə də səhv olmaz desək ki, ölkə ictimaiyyətində də bir belə deyək, ictimai immunitet də var artıq bu ünsürlərə qarşı və elə əməkdaşlarımız bugün bir sorğu keçirdiblər. Təklif edirəm ki, söhbətimizin bu məqamında həmin sorğuya baxaq və baş verən proseslərə ictimaiyyətin nəzər nöqtəsinə baxaq, daha sonra qayıdarıq. Onlar haqqında ciddi tədbir görmək lazımdır. Onlar bir vicdanının səslərinə qulaq asıb dinləməlidirlər ki, Azərbaycan prezidenti ölkə rəhbər boyda işlər görür. Bunlar bunu necə görmürlər, necə gözləri kör ola bilər? Çünki onlar eyni zamanda Azərbaycanda oturan bunları maliyyələşdirən müəyyən onlara uyğun qüvvələr var. Müəyyən bir, deyək ki, hərəkətlər var. Əlbəttə onlardan onlar eyni zamanda bu fikirləri, müəyyən fikirləri alırlar, onların öyrətmələri nə fikir bunlar söyləyirlər. Öz içimizdə vətənə xain olan insanlar var. Yəni ki, bunu Facebookda, sosial şəbəkələrdə oxuyaraq görürük. Əlbəttə çox pis münasibətim belə bir rəftara. Hər bir insanda da bir vətəndaşlıq hissi olmalıdır. Dünyanın harasında yaşamağından asılı olmayaraq sənin mənsub olduğun xalqın vətəni haradır, o sənin mənafeyini müdafiə etmək lazımdır. Bu qüvvələrə qarşı yalnız da onu demək istəyirəm ki, adam bir vətəndaş olaraq həqiqətən də mənəvi bir əziyyət çəkir. Ki, mən müəyyən mediyaya baxdım, müəyyən insanlarımız var ki, sosial şəbəkə vasitəsilə, internet televiziyaları vasitəsilə müəyyən Azərbaycan, müəyyən təxribatlar, bu Azərbaycan dövləti təşkil edir. Amma bu eyib verici, utan verici bir düşüncələrdir. Çox təəssüflənirik buna qarşı, həqiqətən. Biz Azərbaycanlıyıq, özümüzü gərək elə aparaq ki, hər şey qaydasında olsun, öz millətimizi yaxşı təmsil eləyək. Qızışdırmaq olmaz. Cavanları görsünüz, qızışdırırlar. Hamımız başa düşməliyik ki, ölənlər bizim balalarımızdır. Ölənlər bizim balalarımızdır. Onların ruhunun qabağında eləmək olmaz. Günahdır. Hal-hazırki zamanda, harda olursaq olaq, Avropada, Amerikada, post-sovet dövlətlərində hamımız eyni sözü deməliyik. Necə ki, bir ailədə bilirsiniz, olur ki, bəzən ana da qızı ilə, ata da oğlu ilə, bəzən fikirləri üst-üstə düşməyə bilər. Amma biz bunu öz evimizdən kənara çıxartmırıq ki. Yəni, ailəmizin içində qalır bu söz-söhbət. Çünki kənardan istəməyənlər hər zaman olur. Və o istəməyənlər belə bir fürsətdən istifadə eləyərək, yəni bizə arxadan zərbə vura bilərlər. Hər bir vətəndaş öz səsini çıxartmalıdır. Bu belə bir məsələdir ki, bundan heç kim biganə qalmalı deyil. Və bu antimilli qüvvələr həmişə olub və bu həmişə də olacaq. Bunlara əhəmiyyət verməyə ehtiyac yoxdur. Bəli, Vox Populi, xalqın səsini eşitdik. Aslan, sizinlə davam elətdirək. Eşim qeyd elədi ki, müharibə bütün müstəvilərdə gedir və biz bundan əvvəlki tarixlərdə görmədiyimiz bir birliyin də şahidi oldu. İnformasiya məkanında necə? İndiki baş verənləri biz əgər müqayisəli təhlil eləsək, fərqliyin şahidi olurmu və bu fərqliyin nədən ibarətdir, əgər şahidi olurmu? Fərq artıq görsənilir əlbəttə ki və bu fərqi əslində cənab prezident öz müəyyən etdiyi düsturla izah olunur. Yəni, Azərbaycan diplomatiyası hücum xarakterli daşımalıdır və bu cənab prezidentin dünənki sözü deyil.
İllər öncə Azərbaycan beynəlxalq münasibətlərinə təhlil edərkən diaspora ilə dəfələrlə görüşdüyü zaman bunu səsləndirilmişdir. Yəni bu Azərbaycanın bugünkü siyasəti deyil, əlbəttə ki. Dünya Azərbaycanlar qurultaylarında biz bu dəfələrlə bu səsləndirilmişdir, bəli. Və bu çağırış idi və Azərbaycan diplomatiyası strategiyası məhz buna köklənməli idi və istəyirəm ilk dəfə Azərbaycan türk diasporalarının birgə qurultayında bu barədə fikir səsləndirildi və daha sonra bu intensiv şəkildə daim diplomatiya qarşısında qoyulub. Amma burada bir başqa bir həqiqət də var. Verilişin əvvəlində siz bunu səsləndirdiniz. Biz bu məsələlərə sözsüz ki, yalnız informasiya müharibəsi kontekstdə yanaşmalıyıq. Ədalət naminə. Və siyasətçi olmadan sadəcə siyasi təhlillərlə məşğul olan bir şəxs kimi mən mütləq olaraq bu fikri səsləndirməliyəm ki, informasiya müharibəsində həqiqəti axtarmırlar. Təəssüflər, amma bu bir reallıqdır. Həqiqəti yaradırlar. Və Tovuz incidenti informasiya müharibəsində yeni həqiqətin yaradılması üçün bu presedent yaranmışdır. Bu münaqişəni keyfiyyət etibarı ilə yeni mərhələyə çıxartmaq lazım idi. Və bu baş verib və bunun fəsadlarını mı deyim, bunun davamları mı deyim, biz bunu sizlərlə şahidi olduq. Məqsədlər müxtəlifdir. Biz bu məqsədləri sizlərlə təhlil edə bilərik. Sözsüz ki, alt məqsədlər var, prioritet məqsədlər var. Məqsədlərdən biri, əsas məqsədlərdən biri münaqişəni yeni səviyyə çıxartmaqdır. Münaqişədə yeni tərəflərin müəyyən olunmasıdır və informasiya bəhanələri yaratmaqla beynəlxalq ictimaiyyət üçün və yaxud da beynəlxalq təşkilatlar müstəvisində Azərbaycana qarşı yeni informasiya təzyiqlərinin və pressinglərinin həyata keçirtməsi idi və biz sizlərlə bunun şahidiyik. Ehtimal etmək olar ki, bu çəkilişlər, sifarişli çəkilişlərdə eyni zamanda təəssüflər olsun ki, bir vətəndaş olaraq mən bunu səsləndirmək məcburiyyətindəyəm, həmin bu sifarişlərə Azərbaycanlılar da, əgər bunu bu cür səsləndirmək mümkündürsə, qoşulubdular. Hədəflərdən biri, ehtimal, sadəcə, burada müxtəlif ehtimalları və hədəfləri səsləndirmək mümkündür. Hədəflərdən biri və biz, mən indi bir fikri səsləndirəcəm, əminəm ki, siz mənlə razılaşasınız. Bu münaqişənin müxtəlif dövrlərində, mərhələlərində biz dəfələrlə onun şahidi olmuşuq ki, Azərbaycan müəyyən bir uğurları əldə etdiyi dövrdə və yaxud da bu münaqişədə müəyyən bir nöqtələri tutan kimi Ermənistan yeni münaqişəyə yeni bir səpkidə yanaşmaq istəyib və bu münaqişədə yeni həqiqətləri yaratmaq istəyib ki, bu danışıqlar təzədən sıfırlaşdırılaraq uzansın. Bəli. Hədəflərdən biri budur, status quo-nun da təsdiq olunmasıdır. Amma mən çox istərdim ki, bu gün Azərbaycan mətbuatı apardığı uğurlu siyasətində fasillər olmasın. Çünki informasiya müharibəsində razılaşın ki, fasillər olmur. Və nə gözəl, üzr istəyirəm, amma nə yaxşı bir paralellər aparmaq mümkün olardı. Ermənistan qüvvələrin sifarişi ilə bugün biz Avropa ölkələrində, ABŞ-da müşahidə etdiyimiz vəhşiliklər, buna sözün hərfi mənasında ad vermək lazımdır. Bu vəhşilikdir. Bu vəhşiliklərə, dözümsüzlüklərə, onlar məqsəd yönlü nümayiş etdiyi dözümsüzlüklərə cənab prezident alternativ siyasəti dünyaya hələ 2006, 2007-ci, 2008-ci illərdə təqdim edib. Hansı siyasət? Multikulturalizm. Azərbaycan bugün erməni təqribatlara 2007, 2008-ci illərdə cavabları hazırlayırdı. Məhz cənab prezidentimizə bu ifadə məxsusdur ki, multikulturalizmə alternativ dözümsüzlükdür və yeni münaqişələrdir. Müşahidə etdiyimiz, siz nümayiş etdirdiyiniz həmin o dözümsüzlükdür. Və bunlara cavab çox illər bundan öncə artıq müəyyən olunmuşdur. Təşəkkür edirəm və Qərbi Avropa ölkələri üzrə xüsusi müxbirimiz Elzar Ağayev bizimlə canlı bağlantıdadır. Son məlumatlar. Elzar, hər vaxtınız xeyir olsun.
Salam Xəbər, vaxtınız xeyir. Studiyamızın qonaqlarını da salamlayıram. Təşəkkür edirik və əminik ki, bizim müzakirəni dinləyirsən və artıq qeyd olundu. Avropa müxtəlif ölkələrində, müxtəlif şəhərlərində bu vandalizm aktları da biz buna deyə bilərik. Bu təxribat da deyə bilərik. Bu təxribatlar törədildi. Elə Fransadakı səfirliyimizdə hücumu da siz çəkib göndərmişdiniz və eyni zamanda bizim ictimaiyyəti maraqlandıran əsas məsələlərdən biri həm də Brüsseldə baş verən insidentin artıq hüquqi müstəvidə buna bir cavabın verilməsi ilə bağlıdır. Çünki say da var idi ki, bu təxribatın iştirakçıları olan, aktiv iştirakçıları artıq məsuliyyətə cəlb ediliblər. Ümumiyyətlə, proses nə yerdədir, son məlumatları sizdən alaq və digər hansı məlumatlar var ki, bizimlə bölüşmək istərdiniz? Rüfət bəli, artıq bir nəfər saxlanılıb Brüsseldəki insidentlə bağlı onu bildirim ki, artıq bir nəfər saxlanılıb və digərlərinin haqqında da araşdırma aparılır. Video çəkilişlərə, təhlükəsizlik kameralarının görüntülərinə baxılır polis tərəfindən və araşdırma aparılır. Böyük ehtimal onlar haqqında da cinayət işi açılacaq. Çünki Brüsseldəki səfirliyimizin qarşısında baş verənlər adi bir hal deyildi, adi hansısa bir, necə deyərlər, emosiyalara qapılma deyildi. Konkret olaraq orada cinayət elementləri var idi. Diplomatik binanın nümayəndəliyə hücum elementləri var idi. Bu artıq Brüssel polis tərəfindən, Belçika polis tərəfindən araşdırılır. Eyni zamanda Fransada da bildiyiniz kimi aksident baş vermişdi. Siz artıq bu barədə danışdınız. 6 nəfər erməni Fransadakı Azərbaycan səfirliyinə hücum həyata keçirmişdilər gecə saatlarında. Səfirliyin divarlarına, fasadına ayrı-ayrı sözlər yazılmışdı. Qapısına xəsarət etdirmişdilər. Güman olunmuşdu. Onlar hətta içəri də daxil olmaq istəyirdilər. Bax, bu da araşdırılır. Hələlik araşdırma prosesindədir. Qeyd edim ki, son dövrlər ermənilər müəyyən təxribatçı addımlarını davam etdirirlər. Bildiyiniz kimi, ayrı-ayrı Azərbaycanlılara qarşı, həmvətənlərimizə qarşı təxribatlarını davam etdirirlər və bunun əslində bizim azərbaycanlılarımız tərəfindən bunu cavab verilməsinə hesablanmış addımlar idi. Lakin biz təmkinli olmalıyıq. Burada Avropada həm səfirliklərimiz tərəfindən, həm diaspor qurumlarımız tərəfindən soydaşlarımıza olunan tövsiyə odur ki, təmkinli olmalıyıq ermənilərin bu provokasiyalarına getməməliyik. Ezar tövsiyələri bildi. Ezar tövsiyələri bildi, lakin burada emosional ruh, yəni o rasional ruhu biraz üstəlir. Bunu etiraf eləməliyik. Bəli. Əhval ruhiyyə necədir? Çünki biz bilirik ki, həmin o nümayişlərə çıxanların arasında, yəni fərqli bəlkə də siyasi baxışları olan kəslər var idi. Lakin burada Qarabağ mövzusunda biz birliyin şahidi olduq. Hazır ki, əhval ruhiyyə necədir? Və bu törədilənlərin digər məqsədlərindən biri də o milli ruhu sındırmaqdır yəqin ki. Buna nail ola bildilərmi və bunun qarşılığında nə gördülər ümumiyyətlə? Tam əksini gördülər, Rüfət. Bunu bir mənalı şəkildə sizin sualınıza cavab olaraq bildirə bilərəm. Çünki sizin də söylədiyiniz kimi siyasi baxışlarından, yaşadıqları Avropa ölkəsində tutduqları mövqedən asılı olmayaraq bütün azərbaycanlılar Dağlıq Qarabağ mövzusunda və mənə elə gəlir ki, bundan sonra bir çox mövzularda həm Azərbaycan dövlətinin, həm onun rəhbərliyinin, həm də Azərbaycan ordusunun ətrafında sıx şəkildə birləşdilər. Bax, bizim hələ də davam edən 12 ildən başlanan erməni təxribatına qarşı olan Avropadakı aksiyaların uğurunun əsas səbəbi buydu. Həqiqətən də həmvətənlərimiz, soydaşlarımız bir amal uğrunda birləşə bildilər. Ermənilər, belə deyək, məqsədlərinə çatmadılar. Bundan sonra da çatmamaları üçün əlimizdən gələni etməliyik, Rüfət. Çox təşəkkür edirəm, Əzər. Ən son məlumatları alacaqlarım, sizinlə davam etdirək. Ümumiyyətlə, informasiya məkanındakı cavabları bir qədər genişləndirmək istəyərdi. Aydın məsələdir ki, müharibə təkcə cəbhədə, səngərdə getmir və informasiya müstəvisində bu daha çox, Asım əlində qeyd elədiyi, o reallıqların yaradılması fonundan və bu daha çox əhəmiyyət kəsb edən məsələlərdən biridir. Biz nəyə şahid olduq bu dəfəki aksiyalarda, bu dəfəki aksiyalar nəyə sübut elədi bizə? Bəli, Rüfət müəllim, çox sağ olun. Əvvəla qonaqlar artıq məndən qabaq bu məsələyə çox ətraflı şəkildə toxundular. Mən də xüsusilə qeyd etmək istəyirəm ki, biz çox yaxşı bilirik və bilməliyik ki, informasiya siyasəti heç də bəzi hallarda səngərdən az vacib bir məsələ deyil və informasiya siyasətində açığı ermənilərin çox əsirlik təcrübəsi var. Çünki onlar dövlətsiz yaşayırdılar və kompakt müxtəlif qitələrdə, müxtəlif ölkələrdə yaşadıqları üçün onların bir olması, həmrəy olması çox vacib idi.
Azərbaycan xalqı isə hər zaman böyük dövlətləri ilə, böyük tarixi ilə seçilirdi. Buna görə də bizim türklərin və yaxud rusların diasporanın informasiya siyasətinə ehtiyac yox idi. İndi gələk bugünkü vəziyyətə. Bugünkü vəziyyət əvvəla bu Ermənistanın Azərbaycana qarşı təkcə informasiya müharibəsi deyil. Biz Ermənistanı arxasında olan havadarların da sistemli şəkildə Azərbaycana qarşı informasiya müharibəsini xüsusilə vurğulamalıyıq və ələl xüsus burada 2018-ci ildə Azərbaycandakı prezident seçkilərindən sonra ölkədə aparılan islahatlar, ölkədə aparılan kadr dəyişiklikləri, ölkədə bu ilin əvvəlindən də baxmayaraq ki, COVID-19-dur, bir sıra sahələrdə aparılan ciddi şəkildə dəyişikliklər bir çox geosiyasi qüvvələrin maraqları ilə toxuşur və həmin geosiyasi qüvvələr hansılar ki, öyrəşiblər bu bölgələrdə müxtəlif ölkələrə təzyiq etməyə, həmin o təzyiq variantından istifadə etməyə, əgər kimsə düşünürsə, Azərbaycanın qarşısında təkcə Ermənistandır, Ermənistan çoxdandır, prezident də bunu vurğuladı, cavabını almış olardı. Lakin Tovuz istiqaməti niyə seçildi? Niyə seçilmədi digər istiqamətlər? Çünki Tovuz istiqamətində, necə ki 2008-ci ildə Bakı-Tbilisi-Ceyhana təhdid var idi zamanında, idi də Azərbaycanın Avropaya gedən enerji layihələrinə bir təhdid var idi. Burada Türkiyənin xüsusilə biz fəallığını deyə bilərik ki, bunu da biz aradan bir məsələ olaraq qeyd etməməliyik. Digər məsələ, Aqil müəllim də burada toxundu və ümumilikdə xaricdə yaşayan Azərbaycanların və ümumiyyətlə post-Tovuz dövrünün dövründəki vəziyyət xüsusilə təhlil edilməlidir və burada biz çox yaxşı və sevindirici aldırır ki, xüsusilə vurğulaya bilərik ki, istər Azərbaycan daxilində, istərsə də ki, Azərbaycan xaricində soydaşlarımızın dövlətin yanında olduqlarının, soydaşlarımızın vətənin yanında olduqlarının və Qarabağla ürəklərinin döyündüklərinin şahidi olduq və dünyanın hər bir ölkəsində demək olar ki, Azərbaycanlılar ermənilərə qarşı çıxış etdilər, bu da informasiya müharibəsi və informasiya təbliğatıdır. O ki, qaldı Azərbaycanlıların soyuqqanlı olmağına, burada iki aspekt var. Bəli, bir tərəfdən bu ermənilərin təbliğatıdır, ermənilərin provokasiyasıdır və soyuqqanlı olmaq lazımdır. Lakin digər tərəfdən biz heç kimdən çəkinməməliyik, biz heç kimdən qorxmamalıq və Azərbaycanlılar müxtəlif ölkələrdə, ələl xüsus şimalda ermənilərin cavablarını verdilər. Və bugün dünya gördü ki, Azərbaycanlılar hünərlidir və istər cəbhədə, istər döyüş meydanında, istərsə də ki, dünyanın digər ölkələrində ermənilərə cavab verə bilərlər. Amma burada xüsusilə təəssüfləndirici digər məqam var. Biz gördük ki, bugün Azərbaycan dövlətinə və hakimiyyətinə qarşı Tovuz təxribatı baş verdi. Bundan qabaq da il ərzində bir neçə dəfə Qazaq istiqamətində və Naxçıvan istiqamətində Ermənistanın hərbi o birləşmələrinin, ordusunun biz atəşkəsi tez-tez pozmasını şahid idik. Digər geosiyasi qüvvələrin təzyiqlərində şahid idik və ən belə bizim üçün problemli olan Elçin müəllim buna toxundu. Xaricdəki Azərbaycanlıların bir qrup dırnaq arasında müxalifət, o vətənpərvər müxalifətçilərin Azərbaycan dövlətinə qarşı məsələləri qaldırmasıdır. Niyə? Siz Azərbaycan hakimiyyətinə qarşı ola bilərsiniz. Heç kim hər hansı bir siyasi partiyanı və yaxud hakimiyyəti sevə bilməz hər kəs daha doğrusu. Amma burada axı ümumilli məsələdən söhbət gedir. Siz hansı ölkənin, baxın bu müxalifət həmin o adlarını çəkməyəcəyimiz o müxalifət partiyalarının üzvləri və yaxud o blogerlər hansılar ki, YouTube-da blogerliklə məşğuldurlar. Onların Misirli, onların erməni, onların dünyanın müxtəlif ölkələrində müxalifət var. Həmkarları onların atdığı adım atırmı? Heç vaxt atmır. Niyə? Çünki bu siyasi etikadan kənardır. İkincisi, həmin şəxslər xarici ölkəyə gediblər. Məqsəd yönlü şəkildə və xarici ölkələrə gedəndən sonra o ölkələrin xüsusi xidmət orqanlarının diktəsi altındadırlar. Onlar həmin ölkələrin, hətta mən deyərdim ki, oturduqları ölkələrin yox, digər ölkələrin həmin ölkələrdə onların qorunması ilə oturublar, Azərbaycan dövlətini tənqid edirlər, əfsuslar olsun, biz keçən həftə nəyin şahidi olduq. Deməli, Nikol Paşinyan bildirdi ki, Tovuz təxribatı və xarici ölkələrdə Azərbaycanlıların güya ki, ermənilərə qarşı fiziki hücumu Azərbaycan hakimiyyətinin məqsədidir. Burada hakimiyyətin öz məqsədləri var. Paşinyan bunu dedi. Bundan sonra ermənipərəst saytlar, ələl xüsus rus dilində yazdılar ki, Azərbaycan Cənubi Qafqaza yaxın şərqdən qruplaşmalar gətirir. Ukraynanın o separatçılar, Ukraynadakı daha doğrusu separatçılar bildirdilər ki, Ukraynada müəyyən qüvvələr gəlir Azərbaycanın yanında yer almalı. Belə olan təqdirdə
biz, ekspertler, dövlət, ermənilərə karşı informasiya siyasəti aparanda ki, göstərəndə ki, baxın, Los Angeles'da ermənilər qaydanı pozdu, azərbaycanlılara hücum etdi. Baxın, Gürcüstanda, Rusiyada azərbaycanlı qadını erməni hücum etdi. Baxın, 30, 50, 3000 erməni 2, 5, 10 azərbaycanlıya karşı hücum etdi. Durublar azərbaycanlı blogerler Ermənistanı tənqid etməyə. Bırakın siz o səfirliklərin karşısına çıxmağa, meydana çıxmağa ermənilərin karşısında. Ermənistanı sosial şəbəkədə tənqid etmək əvəzinə nə etdilər? Onlar bildirdiler ki, bu məsələnin arxasında Azərbaycan hakimiyyəti dayanır. Eyni tezisler onların dilinde. Lazım değil. Bu adamlar eyni adamlardır ki, deməli, qondarma separatçı, belə deyək, Respublikanın işgal altında olan Azərbaycan ərazilərində formalaşdırmış qeyni qanunlu rejimin dırnaqarası Xarici İşlər Nazirliyinin Senatdakı Nümayəndələr Palatasında toplantında onlarla birlikdə iştirak edirlər. Bu adamlar həmin adamlardır ki, qondarma erməni soyqırımı ilə bağlı Nümayəndələr Palatasında qərar qəbul edəndə eyni formada onlarla eyni mövqədə çıxış edir və yaxından əməkdaşlıq edirlər. Burada təəccübləməli bir şeydir. Yoxdur. Bu insanların əxlaqı, düşüncəsi, təfəkkürü ortalıqdadır. Sadəcə uzun müddətdir ki, müxtəlif fikirlər arxasında gizlənməyə çalışırdılar. Amma Azərbaycandakı bəzi qüvvələr, 5-ci kolonun nümayəndələri onların ətrafında siyasi şou yaratmaqla, güya bunlar söz azadlığının, demokratiyanın elçiləridir. O bir fonu yaratmaqla onları cəmiyyətə təqdim etməyə çalışırlar. Ama burada tam aydınlığı ilə açıq aydın görürüz. Ama burada mahiyyət, maska tamamilə yırtıldı və mahiyyət ortaya çıxdı. Özü adi gözlə, heçmən sözünü qurur və adi gözlə görmək olar, heç bunu dərin təhlilə də ehtiyacı yoxdur. Sizin təsəvvür edin ki, təsəvvür edin. Orada keçmiş səfir, deməli, Arif Məmmədov həmişə Azərbaycanlılara YouTube kanalında çıxışı zamanı ana dilində deməli müraciət edir. Bu dəfə isə, Nikol Paşinyanın çıxışından sonra və həmin o diaspora deməli qruplarının saytlarının çıxışından sonra Rusiyadan müraciət edir və bildirir ki, burada ermənilərin günahı yoxdur, azərbaycanlıların günahı var. O qadın bloger çıxış edir, bildirir ki, burada erməni azərbaycanlıları ümumiyyətlə hücum etmək istəmirdi. Yəni bu doğrudan da bu emosiyaların tamamilə pik həddi olduğu bir anıdır. Və qeyd etdiyiniz məsələlər sosial şəbəkədə ən azına biz o like edilən siyahıya baxdıqda orada mütləq əksəriyyətin ermənilərin olduğunu görürük. Yəni burada ermənilərin daha çox xoşuna gələn bir informasiyanın arxasında nə olduğunu yəqin ki başqa bir məsələ də var. Deməli xaricdəkiləri başa düşdük. Azərbaycanda bizim müəyyən siyasətçilər, jurnalistlər, elə siz deyək, bizləri və yəni ki, o adamlar ki, onlara qarşı çıxır və onların çıxışını qoyurlar və onun altında hətta tanıdığımız insan onlara nələr yazırlar, nələr hücumlar olunur, Azərbaycanın içində olur, hətta bu Amerikada, Fransada, İngiltərədə olunur. Yəni bir qrup da burada, ona görə bəzən insanlar da, siyasətçilər də bəzən çəkindir ki, o qədər təhqir edirlər ki, insan da belə. Yəni bu da xaricdən olunmur ki, o Azərbaycanın içində olunur da. Mənəvi terror, o trollar deyilir. Prosesi görməzdən gəlmə və prosesi səhv anlama bu indiki şəraitdə. Kimisə bir çıxışını qoyurlar, onlara cavab verir, onlara nə deyib, qoyurlar, altta da başlayırlar. Qruplar var, filanlar var, onların buradakı 5-ci kolon deyil, 6-cı kolon. O mütəşəkkil trollardır. Mütəşəkkil trollar və nəticədə də insanlar çəkinir bir şey birdən əşib. Qoy oturduğum yerdə oturum da, düşəcəklər 1000 nəfər üstümüzə, filan paylaşılır. Yəni, bu da var. Yəni, ona görə də biz bəzən deyirik, indi məsələ də qaldırılır. Bu adamlar ki, var ki, sosial şəbəkələrdə tənqid elə, denən sənlə razı döyləm, mənim sözüm Allahın bahsi oldu, dediyim sözün hamı razı ola. Razı olmamalıdır. Yaxud mən bu dəqiqə mübahisə elə bilərim. Sənimiz deymişsən. Amma təhqirə eləyən adamlar var, filanlar var. Bunların haqqında da heç kim ölçü götürülmür. Yəni, əslində elə bir qanun olmalıdır ki, hər kəs öz adı ilə qeydiyyatdan keçməlidir. Bu fake deyirlər, nə deyirlər? Saxta imzalarla, saxta adlarla. Yəni, Amerikadakına gücün çatmır, filan eləm. Siz bayağı da Aqil mənim vurguladınız, üzr istəyirəm, sözünüzü kəsirəm. Parlament tərəfindən yeni ümumiyyətən informasiya qanunun qəbul edilməsinə ehtiyacı var. Həm sizin vurguladığınız bayaq ki, o
prezident dövlətin atributları ilə bağlı, həm də ki ümumilikdə bu YouTube kanalı ilə bağlı və yaxud saytlarla bağlı. İndi dünən, bugün, sabah istədiyi kimin ürəyi istəyir YouTube-da kanal açacaq və yaxud sayt açacaq, istədiyini yazacaq, dezinformasiya yayacaq. Bu olmaz dövlətin. Burada informasiya təhlükəsi bir problem. Və təkcə Azərbaycanla bağlı olan məsələ deyil. Azərbaycanda qanunvericilik çərçivəsində istər sosial şəbəkələrdə, istər digər internet resurslarında şəxsiyyət əleyhinə olan fikirləri qarşı həm inzibati xətalar məcəlləsində, həm cinayət məcəlləsində müvafiq müddalar yer alıb. Amma bu qlobal problemdir bildiyiniz kimi və təbii ki, burada maraqlı qüvvələr var. Məqsəd də təzyiq vasitəsi kimi sosial şəbəkələrdən istifadə etmək, ayrı-ayrı dövlətlərin ərazisində öz maraqlarını ifadə etməkdən ibarətdir. Təsəvvür olsun ki, bu günə qədər virtual hüquqla bağlı dünya miqyasında aparılan müzakirələrin bir perspektiv nəticələri olmayıb, amma deyilən fikirləri inkişaf olaraq. Üzr istəyirəm. Bax, artıq Rusiyada da, Çində o özünün nə deyirlər, o internet internetlərini özləri işlədirlər, yəni xaricdən müdaxilənin qarşısını ola bilirlər. Yəni Amerikada oturur da, onlar o cür təsir eləyə bilmir. Yəni düz deyə Azərbaycan, yəni Rusiyada deyil, Çin də deyil ki, yəni o cür imkanlar ola, biz də özümüzün deyə internet, amma təhlükəsizliyimizi qorumaq, mümkündür bizim rabitə nazirliyi var. Çində fərqli sosial şəbəkə də var. Deyirəm də onu deyirəm, fərqlidir də deyirəm. Yəni özlərininkini... Alternativlər fikirlər. Amma biz onu eləyə bilməliyik. Biz onu eləyə bilməliyik, amma təhlükəsizliyimizi... YouTube-dan başqa bir sosial şəbəkədən getmir. Çünki virtual aləm təkcə bu sosial şəbəkələrdən ibarət deyil. Söhbət bütövlükdə virtual hüquqdan gedir. Hansı əraziyə yayılırsansa, həmin ərazinin segmentləri, dilində olan segmentlər həmin ərazinin hüququna tabi etdirilməlidir. Başqa versiyaya yoxdur burada. Deyilənləri inkişaf edərək, əgər icazə versəz, burada başqa bir köhnə nəzəriyyəni də yada salmaq lazımdır. Ehtimal etmək olar ki, niyə görə, əgər bir razı ixsa ki, bu informasiya müharibəsidir və ermənilər cəhd atıblar ki, yeni bir mərhəliyə keçiş tapsınlar bu müharibədə, burada köhnə nəzəri yada düşməlidir mütləq. Niyə görə ermənilər Avropanın və ABŞ-ın küçələrini hədəf seçiblər? Yəni, münaqişəni ictimailəşdirmək. Səbəb, məqsəd. Əlbəttə ki, burada fərqli məqsədlər ola bilər, amma əsas məqsədlərdən biri köhnə nəzəriyyədir. Kilsəni yada salmaq lazımdır. İslamofobiya dünyada mövcuddur. Məhz həmin islamofobiyadır ki, canan prezident dəfələrlə bu cəryanları tənqid edib. Bu münaqişədə isə erməni kilsəsi siyasi təhsisat olaraq mövcuddur. Və münaqişəni, məhz iki din arasında, bu sərt ifadədir, amma bu ehtimalı rədd etmək mümkünsüzdür və düzgün də deyil. Münaqişəni küçələrə çıxartmaqla eyni zamanda münaqişəyə tərəf olan insanları bu miyara əsasən də müəyyən etmək məqsədi güdülür. Yəni, bu ehtimalı rədd etmək mümkünsüzdür və biz dəfələrlə bizim münaqişəmizdə... Ən güclü emosional faktordur hansı biz bir adın danışırıq. Əlbəttə ki, dəfələrlə onun şahidi olmuşuq ki, kilsə nəinki sülhpərvər bəyanatlarla çıxış edir, kilsə əksinə olaraq... Yəni, erməni Qıqayan kilsəsindən sözsüz. Əksinə olaraq yeni faktorları və tarixə, uydurma tarixi faktorları istinadən bu münaqişədə yeni və yeni səhifələrin açmaq iddiasında biz dəfələrlə şahidə olmuşuq. Yəni, bu münaqişəni eyni zamanda bu müstəviyyə çıxartmaq cəhdini də inkar etmək olmaz. Bir dənə mən bir söz deyim. Qətiyyən həmişə razı olmadığım bir şey var. Bir az erməniləri çox böyüdürük. Məsələ elə deyil. Qırqaryan kilsəsi kimdir? Erməni nə deyil? 10 milyon erməni deyə bütün dünya meydan oxu. Məsələn, deyirlər ki, Fransız prezidenti qorxu ki, erməni ona səs verməyəcək. Ya Amerika prezidenti qorxu ki, erməni. Amerikanın 310 milyon əhalisi var. Amerikada 1 milyon erməni Amerika prezidentini müəyyən eləyə bilər. Bu qəti mümkün olan şey deyil. Nə də Fransada, ya hansısa bir... Nə də? Məsələ nədir, qardaş? Erməni deyirsiniz ki, kilsəsi ermənilər. Erməninin arxasında duranlar da ermənini ötürüblər qabağa.
Ermənin arxasındakı qüvvələrdir. Ermənin o qədər maddi imkanı var, nə o qədər gücü var. Sadəcə olaraq erməni bir vasitədir, istifadə olunur Azərbaycana, türklərə, İslam'a qarşı istifadə olunan bir vasitədir. Yəni bizə çox adamlar da şey erməni Amerika'da belə elədi ya Almaniyada bizə. Ermənim bir məşhur söz var, deyir, 7 erməni gedmiş bir Azərbaycanın sıqabana davet edir, 7 ermənini bir dərədə tək görmüşsən. İndi qardaş, erməni nədir? Erməni də yaxşıdan. Ermənin arxasında duran qüvvələr ki, onlara arxa durur və onlar təşkil edir, ad olur erməninin. Bəlkə də orada çıxan, o bizim üstümüzə hücum eləyənin içində başqa millətlər var. Özlə fikir verdiniz, hücum eləyənlər qara giymişlər. Bizsə o nə əlamətidir? Qara giyimi. Daşnaqçının giyimini. O qara giyimlər var. Onlar gizlətmirlər, asılanın bilimlərlər. Daşnaqçının qara giyimi, daşnaqçının. Yəni söhbətim ondadır ki, ermənilərin arxasındakı qüvvələr və onlar işləyir və bizdə hər şey ermənilər bunu elədi, ermənilər elədi. Adamlar biraz fikirləşir bu ermənilər, yəni bizə baxan adamlar var, o böyük bir dünya görüşü olmayan insanlar var, deyir, bu ermənilər görünən nə böyümüş. Burada önəmli bir paralel aparmaq istəyir. Ermənin arxasındakı qüvvələr, nə Qriqoryan kilisəsi bir keşiş əlinə götürüb dünya. Düzdür ki, onlara din bir, bəyəv özünüz dediniz. Bunların, bilməm siz dərsiniz, bunların dövləti olmuyor. Dövlət olmayanda təbii ki, din birləşdirir. Bir kilsə birləşdirir, diaspor təşkilatları birləşdirir. Yəni, kilsə onlarda, demək olar ki, onları birləşdirən bir qüvvədir. Diaspor olur, lobby olur. Bu proses, bu təxribatlar rüfət kilisədir. Amma bizdə ehtiyac olmuyor deyin. Bizim din xadimləri sağ olsunlar, gözəl yaz götürürlər. Məsələn, mən çox xoşlanıram onların yaz götürürlər. Amma o başqa tərəfdə işləyəm. Burada bir neçə məqama diqqət çəkmək lazımdır. Yəni, mən davam etdirmək istəyirdim prinsip etibarilə mövzunu. Əslində, bu erməni təxribatlarının idarə olunan bir şəkildə və öncədən planlaşdırılmış bir şəkildə həyata keçirdiyini sübut eləyən amillərdir. Baxın, hansı ölkələrdə çox aqressiv bir münasibət sərgiləndi və Azərbaycanlara qarşı fiziki güc tətbiq olundu. Bu, Avropa İttifaqının həm də paytaxtı sayılan Brüsseldə baş verdi, bu Londonda baş verdi və bu Amerika Birləşmiş Ştatlarında baş verdi. Təbii ki, bu Vaşinqtonda olmadı, Los Angelesdə, amma mahiyyət etibarilə eynidir. Burada bir neçə məqama diqqət çəkmək lazımdır. Brüsseldə bildiyiniz kimi Avropa İttifaqının son qərarlarında həm Azərbaycanın ərazi bütövlüyü ilə bağlı, həm beynəlxalq səviyyədə tanınmış sərhədlərin qorunması ilə bağlı çox mühüm sənədlər qəbul olunmuşdu və bu sənədlər də ermənilərdə çox ciddi şəkildə narahatçılıq yaratmışdı. İkinci bir faktor, Böyük Britaniya parlamentinin 3 partiyası tərəfindən Britaniya Nümayəndələr Palatasına təqdim olunan Ermənistanın Azərbaycana qarşı aqressiyası adlı qətnamə layihəsidir ki, bu da Britaniya parlamentinin ən böyük siyasi partiyası tərəfindən, mühafizəkarlar tərəfindən dəstəkləndiyi üçün qəbul olunma ehtimalı çoxdur və bu da ermənilər üçün çox ciddi bir siqnalıdır. Üçüncü faktor isə bildiyiniz kimi Amerika Birləşmiş Ştatlarında Nümayəndələr Palatasında Azərbaycanın, Ukraynanın, Gürcüstanın və Moldovanın ərazi bütövlüyü ilə bağlı, deməli, eyni zamanda qaçqın və köçkünlərin hüquqları ilə bağlı edilən, qanun edilən düzəlişidir. Bu da Azərbaycan ərazilərinin, torpaqlarının qanunvericilik çərçivəsində dəstəklənməsi və həmçinin erməni işğalının Amerika qanunvericilik çərçivəsində tanınması anlamına gəldi. Agressiya da buradan qaynaqlanırdı. Ermənilər həm də məğlubiyyətin agressiyasını ortaya qoymuşdur. Bir çox yerlərdən, hücum müstəvilərdən o gərginliyi və hücumu özlərində hiss edirlər. Daha bir bağlantımız var. Asif Məsimov Almaniyadan bizimlə canlı bağlantıdadır. Hər vaxtınız xeyir olsun. Axşamınız xeyir. Biz bir təşəkkür edirik. Bir qədər əvvəl biz xüsusi müxbirimizlə Brüsseldəki, Belçikadakı daha doğrusu, eyni zamanda Fransadakı vəziyyətlə bağlı məlumat aldıq. Almaniyadakı son vəziyyətlə bağlı sizdən məlumat almaq istəyərdik. Həm burada psixoloji nöqtəyi nəzərdə, psixoloji müstəvidə olan vəziyyətlə bağlı və eyni zamanda son proseslərdən sonra hansı faktlar meydana çıxıb, əgər bu barədə məlumat varsa, buyurun. Almaniyada ümumiyyətlə vəziyyət çox, deyərdim ki, sakit idi. Yəni, burada hansısa təxribat, belə deyək, fiziki şəkildə görmədik biz. Çünki ermənilər çox gözəl başa düşür ki, Almaniyada həm Azərbaycanlıların, həm də türklərin sayı çoxdur və onların hər hansısa atacağı təxribat özlərinə qarşı yönəldə bilər.
Lakin media, mətbuatda müəyyən məsələləri qeyd etmək istəyərdim. Burada ilk günlər bir-iki belə deyək, gərəzli məlumatlar yayılsa da sonra artıq, yəni biz özümüz də çox fəalıq, buradakı gənclər və təhsil alan azərbaycanlılar çox fəalıq, istər sosial mediada, istər xəbər sferasında biz həm məqalələr yazırıq, həm sosial şəbəkələrdə hər hansı təxribata qarşı öz etirazımızı bildiririk. Tutalım, bu ermənilərin Avropa və Amerikadakı törətdiyi təxribatla bağlı. Həmən bir-iki gün sonra ermənilərin özlərinin idarə etdiyi bloqlar vasitəsilə bir neçə yanlış məlumatlar yaymağa başladılar. Moskvaya yönəltmək istəyirdilər əsasən fikri ki, azərbaycanlılar Moskvada ermənilərə qarşı onları təhliyib pogromlar təşkil edirlər. Və ondan sonra da hətta bir məqalə dərc etdilər ki, bəs azərbaycanlılarla ermənilərin yaşaması ümumiyyətlə mümkün deyil. Belə ki, azərbaycanlılar onları təkliyirlər, onları xaricdə belə onlarla dalaşırlar. Lakin elə bir də elə ermənilərin o yazısı belə deyək çıxdı. Biz də ona Azərbaycandakı olan sosial şəbəkələrin istifadəçiləri etirazını bildirdikdən sonra onlar artıq orada təqzib etdilər, məcbur oldular ki, bəli, Los Angeles, Brüsseldə də hadisələr baş verib və çox sevindirici halda ki, başqa bir alman xəbər saytlarında bununla bağlı çox obyektiv 2-3 dənə səhv etməmsə xəbər çıxdı. Los Angeles və Brüsseldəki hadisələr tam, belə deyək, ətraflı işıqlandırıldı. Oradakı təxribatçılar göstərildi, kimlərdir, kimlər həbs olunubdu. Mən özüm də məqalələr yazmışam 3-4 dənə fərqli xəbər saytlarında, Alman xəbər saytlarında. Əsasən bu Tovuz istiqamətindəki təxribatla bağlı. İndi isə düşünürəm ki, sırf bu belə deyək, son təxribatları analiz edib yazım. Bəli. Sırf Paşinyan administrasiyasının bir siyasəti olmasını göstərmək istəyirəm. Təşəkkür edirik. Azıb, təşəkkür edirik. Uğurlar arzulayırıq işlərinizdə. Qısa olaraq sonda hər birinizdən istəyərdim. Bu təxribatların davamlı olmayacağı qarant deyil. Yəni, aydın məsələdir ki, bu mütəmadi şəkildə davam etdirilə bilər və bundan sonraki dövrdə həmin o dayanıqlılığı təşkil etmək üçün bizim üzərimizdə, hər birimizin üzərində, burada təkcə media informasiya sahəsi ayırmaq istəməzdim. Hər birimizin üzərinə nələr düşür? Çox qısa şəkildə istəyərdim. Buyurun. Mən birincisi demək istəyirəm ki, hər bir azərbaycanlı öz peşəsindən asılı olmayaraq bilməlidir ki, erməni istər Cənubi Qafqazı, istərsə də ki, dünyanın hər bir yerində bizim düşmənimizdir. Nə qədər ki, Xocalı faciəsi, Xocalı soyqırımı daha doğrusu törədilib və ona ermənilər cavab verməyib. Nə qədər ki, işğal altındakı torpaqlar bugün də Qarabağ və ətraf rayonlar Ermənistan işğal altındadır. Nə qədər ki, bugün Ermənistan dövləti özü Azərbaycan türk torpağı üzərində qurulub. Lakin buna baxmayaraq biz ermənilərin azərbaycanlılara qarşı və türklərə qarşı münasibətində tamamilə nifrətin və kinin görürük. Və əslində erməni siyasətçilərinin və diasporasının bildirdikləri ki, azərbaycanlılar və ermənilər bir yerdə yaşaya bilməz, buna istiqamətlənib ki, ermənilər ayrılmasın və düşünsünlər ki, doğrudan da onlar da türklər, onlar da azərbaycanlılar bir yerdə yaşaya bilməz. İkincisi, məsələ burasındadır ki, bu kimi təxribatlar davam edəcək. Hələ biz bunların da daha, bundan da daha belə deyək, dəhşətli təbliğatların, təxribatların şahidi ola bilərik. Buna görə də mən düşünürəm ki, Azərbaycan da, azərbaycanlılar da, müxtəlif strukturlar da bu istiqamətdə ciddi şəkildə hansı işlər aparmalıdırlar? Birincisi, Azərbaycan Diaspora Komitəsi, Azərbaycanın xaricdəki diaspora təşkilatları və səfirliklər bu işləri biz sistemli şəkildə, sistemli kompleks şəkildə və proqramlaşdırılmış şəkildə görülməsinin şahidi olmalıyıq ki, əgər bu kimi strukturlar birgə şəkildə fəaliyyət göstərərsə, o zaman uğura imza atıla bilər və biz gələcəkdə Rusiyanın kütləvi informasiya vasitələrində, başqa kütləvi informasiya vasitələrində də bizim ekspertlərin, bizim diaspora nümayəndələrinin çıxışlarının, iştirakının şahidi ola bilərik. Yəni, burada kör-körani iş görmək, fəaliyyət göstərmək və yaxud Azərbaycanın dövlətin hansısa bayramlarını, yalnızca bayramlarını diaspora təşkilatları tərəfindən qeyd edilməsi, bu İşin bir hissəsidir, amma işin ikinci hissəsi müdafiə olunmaq yox, ermənilərə qarşı daima hücum təbliğatından istifadə etmək və ən əsası lobbiçilik fəaliyyətlə məşğul olmaq, həmin ölkələrin parlamentlərlə, bu bir, həmin ölkələrin icra edici hakimiyyətləri ilə və həmin ölkələrin kütləvi informasiya vasitələri ilə sistemli şəkildə fəaliyyət. Təşəkkür edirəm.
Aydındır ki, təqribatlar davam olacaqdır. Madem ki, bu informasiya müharibəsidir və bu təqribatlar müxtəlif cəbhədə olacaq, müxtəlif istiqamətlər üzrə olacaqdır. Bizim əsas vəzifələrimizdən biri müxtəlif ssenariyalara hazır olmaqdır və qabaqlayıcı tədbirlər görməkdir. Təbii ki, bu ehtimallardır, amma ehtimalların sayı nə qədər çox olacaqsa, bir o qədər də biz özümüzü sığortalanmış hesab eləyəcəyik və Almaniyadan qoşulan Asif səfirləmirəmsə, onun sözünə qüvvət olaraq və onun fikrini inkişaf etdirərək, mən praktiki bir dənə tövsiyə, məsləhətim və yaxud sadəcə qeydim. Balaca praktik bir məsələdir. Hər bir informasiya müharibəsində olduqca önəmli məsələlərdən biri mənbəşünaslıqdır. İstinad olunan faktlardır. Bugün yazılan hər bir məqalə, bugün yazılan hər bir kitab həmin o istinad predmetidir. Və tarix bizə öyrətməlidir və tarixə biz müraciət eləsək, məhz həmin o mənbəşünaslıq təəssüflər olsun ki, bəzən uduzmağımıza səbəb olubdur. O uydurma faktlar mənbə olaraq istənilən bir interpretasiya dünyaya təqdim etməyə səbəb olur. Ona görə də yazılan hər bir məqalə, çəkilən hər bir veriliş olduqca böyük bir əhəmiyyəti var. Hətta bu studiya bir səngərdir. Əgər informasiya cəbhədirsə, müharibənin cəbhəsidirsə, bu bir səngərdir. Təqribatlar devam edəcək, nə qədər ki Azərbaycan torpaqları işğaldan azad edilməyib və nə qədər ki Ermənistan yerinə oturdurulmayıb və tam Azərbaycanın ərazi bütövlüyü təmin olunmayıb, proses devam edəcək. Burada cənab prezidentin hücum diplomatiyası fikirlərinə diqqət çəkmək istəyərdim. Hücum diplomatiyada təkcə özünü biruzə verməlidir. Bu mesaj bütün cəmiyyətdə ünvanlanmış mesajdır. Həm informasiya savaşında, həm digər sahələrində özünü biruzə verməlidir. Hücum o deməkdir ki, biz hücum edirik, Ermənistan müdafiə olunur. Bütün proseslərdə, o cümlədən də informasiya savaşında Ermənistandan bir addım öndə olmalıyıq. Ermənistan bizə cavab verməlidir. Biz Ermənistana müdafiə mövqeyində dayanıb cavab verməli deyil. İkinci mühüm amil isə prosesin davamlı olmasıdır. Yəni, bu bir kampaniya xarakteri proses deyil. Bu daim davam etməlidir. Nə qədər ki, işğaldan Azərbaycan torpaqları azad olunmayıb, hər bir Azərbaycan vətəndaşı, hər bir diplomat, fərqi yox, hansı sahədə çalışmasının nasılı olmayaraq, peşəkar müstəvidə öz bacardığı işlə məşğul olmalı və ölkənin mənafini, maraqlarını müdafiə etməlidir. Təşəkkür edirəm. Mən yenə fikrimlə qalınam. Yalnız informasiya müharibəsi və informasiya müharibəsində də peşəkarlar dedi. İndi Zelçin mənim peşəkarlar. Biz də Almaniyada da, Fransada da, dünyanın hər hansı bir yerində də müəyyən kanallaşmalıyıq. Qəzetlər çıxarmalıyıq o ölkələrin dilində, yoxsa Azərbaycan dilində, Almaniyada qəzeti kimə lazımdır? O ölkələrin, həmən ölkələrin dilində, o cümlədən Rusiyada, deyək başqa ölkələrdə, əsas Avropa və Amerikada. Biz də həmən o güclü qəzetlərimizi buraxmalıyıq, blogerlərimizi, YouTube kanalları filan. Bu da dedim, yenə də hamısı maddiyyətin üstündədir. Buna da bizim imkanımız var. Bu cür olmalıdır. Yoxsa onlar söyəndə biz də durub onlara bir söhüşdürən cavab vermənən iş yox. Biz onları qabaqlamalıyıq. Bəyək, gözəl bir söz dedi Asım əlim. Mənbə şünaslıq deyilən bir elm var. Mənbəyə inanma. Bir günləri yazılan hər bir yazı 50 ildən sonra kimin üçünsə mənbədir. Mənbədir. Bunu Ziya Binyadovun çox gözəl əsərləri var. Orada deyir ki, yazı ki, nədir, filan ölkədə ermənilər yaşayırdı. Onun orijinalın tapı qoymuşdur. Deyir ki, həmən ölkədə yaşayır türklər, ərəblər filan və ermənilər də var. Hamı bu əvvəlkini çıxardı və mən o mənbədən yazıcı ermənilər yaşayır. Yəni, bu adi bir sözdür o mənbə, ciddi məsələ. Budur mənim fikrim. Çox təşəkkür edirəm hər birinizə. Müzakirə təbii ki, çox maraqlı idi, lakin təəssüf ki, bizim efir vaxtımız artıq yekunlaşmaq üzrədir. Hörmətli tamaşaçılar, əsas məsələ verilişinə baxırdınız. Görüşənədək.